Salam kanalımızın dəyərli izləyiciləri. Bugün sizə yeni Yasamalda Rahat Marketin yaxınlığında yerləşən binada 3 otaq, 2-dən 3-ə düzəlmə, 90 kvadrat skvazno, yəni yerçəkən bir mənzil təqdim etmək istəyirəm. Mənzilimizin proyekti çox gözəldir. Videonu diqqətlə izləyərsiniz. Bazarda çox çətin tapılan proyektlərdən də həqiqətən. İki tərəfli də həm bu baxışı var, həm arxa baxışı var. Videoya keçməzdən öncə onu da qeyd edeyim. Kanala abunə olasınız, videoları bəyənməyi və mənzillər haqqında fikirlərinizi bildirməyi unutmayın. Keçək mənzilin təqdimatına və bütün məlumatları da verim. Və onu da qeyd edeyim ki, ilk öncə mənzil əşyalı və əşyasız formada satılır. Yəni bunda bu barədə də məlumatı videonun gedişatında da məlumat verəcəm. Deməli, bu gördüyünüz mənzilin zalıdır. Kvadrat geniş bir zalı var. Eləcə də mətbəx də, əsas yataq otağı da kvadrat bir planlaması var. Çox gözəldir. Həqiqətən bazarda bu cür kvadrat mənzil tapmaq çox çətindir. Bura gördüyünüz kimi mənzilin zalıdır. Keçək, mən sizə mənzilin digər sahələrini göstərim və digər məlumatları da verim. Bura gördüyünüz mənzilin koridorudur. Sol tərəfdə də danış şəkildə şkaf yığılıb. Və buradan isə keçək mənzilin mətbəxini sizə təqdim edeyim. Geniş bir mətbəxi var, onu sizə qeyd edeyim. Həm burada divanla yerləşdirilib, bu isə balkondur və burada da stol qoyulub, rahat şəkildə mətbəx mebeli yığılıb. Yəni, kifayət qədər geniş bir mətbəxi var. Uzaqdan da göstərim sizə, görün necə, yəni xanımlarımız necə rahat iş görə biləcəyi bir planlaması var. Bu isə mənzilin balkondur və burada isə kombi sistemini göstərim sizə, hər ehtimala qarşı görəsiniz. Burada olan pəncərə isə üçüncü düzəlmə otağın pəncərəsidir ki, buradan havalandırma olsun, verilsin. Keçək, mən sizə digər otağı göstərim, əsas yataq otağına. Və oradan da keçərik digər sahələrə. Deməli, mənzilimizdə döşəmə parketdir bütün hər yer. Elə burada da göstərərəm sizə. Bax, bura gördüyünüz mənzilin digər otağıdır. Və bu otaq digər baxış otaqdır. Yəni, burada məktəb var, sizə istəyirsiniz göstərim. Düz məktəbin yanında yerləşir mənzil. Yuxarıda gördüyünüz məktəbdir, üzü inşaatçılar tərəfə baxır bu sahə. Digər sahə isə rahat market tərəfə, üzü şəhərli binalarına baxan tərəfdir. Və burada gördüyünüz kimi mənzilin yataq otağı kvadrat planlaması var. Və kifayət qədər də mebellərin də düzgüsündən görürsünüz ki, çox geniş bir yataq otağına sahibdir. Keçək indi mənzilin digər sahələrini də sizə göstərim və yavaş-yavaş videonu yekunlaşdıraq. Bura mənzilin sanuzeli və gördüyünüz kimi kifayət qədər də böyük bir sanuzeli var. Bu hissə isə düzəlmə otağıdır, uşaq otağıdır. Görün necə geniş bir planlama verilib. Hətta yəni digər sahədə də çöldə, koridor tərəfdə əlavə yerdə qalır. Gözəl bir proyekti var həqiqətən. Bazarda çox çətin tapılan proyektlərdəndir. Deməli, 3 otaqda 2-dən 3-ə düzəlmə, 90 kvadrat sahəsi var mənzilin. Skvaznoy mənzildir ən əsası. Bugün yəni bazarda ən çox tələb görən və ən az satışda olan mənzillər skvaznoy mənzillər olur və belə deyək, tapmaq çox çətin olur həqiqətən. Yəni bu mənzillərdə gördüyünüz əsas məsələlərdən biri proyektin gözəlliyidir. Bütün mənzilin proyekti ancaq kvadratdır. Yəni mənzillər var ki, düzbucaq olur, mebelləri yığmaq çətin olur, dar olur. Ancaq burada da həm yataq otağında, həm mətbəxtdə, həm də zalda, yəni gördüyünüz kimi necə gözəl bir proyekt verilib. 90 kvadrat bir daha qeyd edirəm. Kombi sistemidir, istilik sistemi, döşəmə parketdir. Keyfiyyət həqiqətən mənzilin keyfiyyətinə söz ola bilməz və belə deyək, proyektə söz ola bilməz. İndi qiymət barədə sizə məlumat verim. Mənzilimiz iki variantda. Deməli, əşyalı və əşyasız formada satılır. Əşyalı formada mənzilin başlanğıc qiyməti 132 min manatdır. Əşyasız formada isə mənzilin başlanğıc qiyməti 130 min manatdır. Mənzil sahibi isə hər iki variantda çox cüzi endirim edəcək. Yəni, bu mənzilə sahib olmaq istəyirsinizsə, mənzil sahibinə danışıq da cüzi bir endirim alacaqsınız. İnşallah ki, yəni bu mənzil həqiqətən alınası mənzildir, yaşanılası mənzildir, bir yaşa mənzildir, bir daha qeyd edirəm. Son məlumatları da deyim. Deməli, mənzilin yerləşməsi haradır? Yeni Yasamalda rahat marketin yaxınlığında yerləşir. Skvaznoy mənzildir, yəni yel çəkən mənzildir. Bir tərəfi baxır burada Şərur MTK-nın binalarına, digər tərəf isə inşaatçılar metros tərəfə baxır, düz məktəbin yanında yerləşir. Məktəbi də sizə göstərdim bayaqları. 3 otaqdır, 2-dən 3-ə düzəlmə, əla proyektlidir, 90 kvadrat sahəsi var. Əşyalı 132 min manat, əşyasız 130 min manat və real alıcılar da mənzil sahib tərəfindən çox cüzi endirim olunacaq.
Belə əzizləyicilər, videonu izlədiyiniz üçün sizə minnətdaram. Kanala abunə olub videoları bəyənməyi və mənzillər haqqında fikirlərinizi bildirməyi unutmayın. Sağ olun.